sərgidə demək istəyirdim ki, Ağşəhər layihəsi təqdim olunub. Ağşəhər layihəsində iştirak edən şirkətlər burada öz tikdiyi binaları, mənzillərini, satışını təqdim edirlər. Artıq birinci gündən görsənirdi ki, maraq çox böyükdür. Ziyarətçilər gəliblər, artıq danışıqlar gedib və bu gün axırıncı gündür. Demək olar ki, uğurlu keçdi sərgi. Cənab Prezidentin sərgiyə gəlməsi gəldi, stendimizi ziyarət elədi, maraqlandı işlərin gedişatından və çox əlbəttə ki, hamı üçün çox xoşdur və onu da qeyd eləmək lazımdır ki, bu cənab Prezidentin investisiya mühitinin, rəhbəri altında investisiya mühitinin yaxşılaşdırılması və iqtisadiyyatın dinamik inkişafı bu layihənin tikilib bu vəziyyətə çatdırılması onsuz yana mümkün olmazdı. Sərginin çox uğurlu keçdiyini düşünüyorum. Katılımcılar var, dünyanın birçok ülkesinden katılımcılar gelmiş. Azerbaycan'ın gayrimenkul sektörünün gelişmesinde çok büyük faydası olacağını düşündüğüm bir sergi oldu. Prezidentin gelişi projeye, bu expo'ya çok büyük bir katkısı oldu. Kendisinin bu konuya hassasiyeti ülkede de bu real estate sektörünün gelişmesinde bir öncülük niteliğinde olduğunu düşünüyorum. Fuar bizim için çok verimli geçti. Azeri vatandaşlarımızın ilgisini çok beğendik. Çok güzeldi. Çok memnunuz. Organizasyon içinde bütün emeği geçen herkese de çok teşekkür ediyoruz. Çok sağ olun. Azerbaycan Cumhurbaşkanı Sayın İlham Aliyev'in standımızı ziyaretinde kendisiyle finans merkezi hakkında görüş alışverişinde kendisine bilgi verdik. Aynı zamanda kendisinin Bakü'yü çok güzel yaptığını söyledik. Bakü şehrimi çok güzel olmuş, örnek bir şehir olmuş. Kendisinin de emekleri için çok teşekkür ediyoruz. Bizler de Azerbaycan'daki projelerle ilgili birazcık bize kendisi bahsetti. Biz çok mutlu olduk, çok onur duyduk standımızı ziyaret ettiği için. Çok mutlu olduk. Actually, we quite liked it. Actually, it's our first time in Azerbaijan, and we came with low expectations. And we just met the president and his wife. It was a very good meeting, and the show has been overall very good for us. We got to meet the local ministers, the local people involved in real estate business, and developers and brokers. And our feedback is very positive. I think we would like to come back again, the same podium and same platform. We work in Portugal and we come to Baku, Azerbaijan, to introduce our products. I'm just also a lawyer in Lisbon and my office is in Lisbon, and we provide legal services in Lisbon, in Portugal. That's very interesting. The exhibition to us, it's a plus because we meet a lot of people, interesting people from different markets and areas here in Azerbaijan, and it is a plus to us. Very well organized, I recommend strongly, and we have any assistance we need, and I recommend to other potential persons that or companies who want to come to Azerbaijan and Baku. Çox müsbət təsirat yarandı şirkətin, yəni işlərin, binaların, menecmentin, yəni satışın alqı-satqın təmsil olması üçün çox mümbit şərait var. Yəni
çox yaxşı təsirat, yəni insanlar da maraqlanırlar, şirkətlər, hətta iştirak edən şirkətlər də bir-birinə yaxınlaşır və müəyyən partnerluğun yaranmasına çox əlverişli şərait yaranır. Sərgi çox gözəl təşkil olunmuşdu, təşəkkür edirəm təşkilatçılara və çox gözəl keçdi və biz bu sərgidə 3 maketimizlə iştirak elədik, 3 layihəmizlə iştirak elədik. Avpark Astara, Avpark Xırdalan və Avpark Gənclər Şəhərciyi. Biz çox məmnun qaldıq. Cənab Prezidentin sərgini ziyarət etməsi əlbəttə ki, çox sevindirici bir hal idi. Bütün iş adamları üçün və sərgidə iştirak edən hər bir kəs üçün əlbəttə ki, gözəl bir sürpriz, xoş bir sürpriz idi və buna görə biz də çox məmnun qaldıq. Sərgi deyə bilərəm ki, çox yüksək səviyyədə təşkil olunmuşdu. Müştərilər tərəfindən stendimizə böyük maraq oldu. Təqdim elədiyimiz İnqilab və Yeni Elmlər layihəsi müştərilər tərəfindən böyük marağa səbəb oldu. Təbii ki, çox xoş təsir bağışladı. Stendləri ziyarət etdi, öz fikirlərini bildirdi. Здравствуйте, меня зовут Вячеслав Фоменко, я являюсь директором компании Hyatt Estate, агентства зарубежной недвижимости. Мы работаем в Турции, Таиланде, Испании и еще ряде других стран. Занимаемся строительством и продажей недвижимости за рубежом. Ну, мы на самом деле впервые на выставке зарубежной недвижимости именно в Баку. Мы постоянно посещаем выставки в России, в Казахстане, в Украине. Ни разу не видели ни на одной из них президентов этих государств, поэтому были, конечно же, удивлены вчерашним событиям. Поэтому это было как минимум очень статусно для выставки и для, я думаю, вызвало интерес повышенного азербайджанцев, которые захотели посетить эту выставку и увидеть, куда приходил президент. Sərgimiz çox keyfiyyətli təşkil olunub, məmnunuq. Bəlkə də çox səviyyəlisi olmasının səbəbi isə, birinci səbəbi də prezidentin iştirak eləməsidir. Birinci gündə bəlli bir ministerlərimiz, yəni nazirlərimiz iştirak elədilər sərgidə. Etkisi vardır, deyə düşünürəm.